Mirzəyev Cəmil Cavanşıroğlu. Mənə məxsus tam mülkiyyətçiyəm burada. Binanın da 21 sakinidir. Yetisinin neçə il bundan qabaq alınıb, köçürülüb. Gözümüz çəkilişdə görürüz ki, nə tərəf basqın olunub. Mən bu dəfələrlə cənab prezidentə, hörmətli Mehriban xanıma müraciət eləmişəm, Bakışəhər icra hakimiyyət rəhbərlərinə, baş prokurorluğuna. Öz nətərdilər, vətəndaş hüquqlarımı, konstitusiya hüquqlarımı müdafiə eləmək üçün xahiş eləmişəm. Təəssüf olsun ki, bütün məktublar, bütün mənim şikayətlərim gəlib Nəriman rayon icra hakimiyyətinə çıxır və ayın 15-i iyul ayında icra hakimiyyətinin nümayəndəsi gəldi, təqdim elədi icra hakimiyyətinin birinci mavini Hüseyn. Söhbətlədi, siz nə tələb edirsiniz? Mən yandım ki, mən tələb edirəm ki, mənə təmir eləsinlər. Dedilər ki, biz bu şirkətdə, İNNV şirkəti, Talıbov, Vilayət, bir də İsmailov, Kamil. Onlar belə deyək, çorni, qara yeslərdir. Obuslar indi patistamlı adamdırlar. Dedim ki, mən tələb edirəm ki, məni buramı təmir eləsinlər. Biz bu sökülməlidir, ev tikilməlidir, bu xeyirli olsun. Mənə eyni şeydə, neçə kvadratım var, nətər hökumətdən icazılar almışam, nətər texniki şərtlər almışam, bu ətrafda bu 200 metr, eyni şey versinlər mənə, mən də köçüm. Gördü, bizdə alınmadı. İcra ki, mən çox yanğın oldum onlar ki, icra ki, nümayəndə mavindir Hüseyin Məlim. Mənə deyir ki, sənə anob, nə deyim də, sizi söhüşə, deyir ki, sənə anobu bələ-bələ eləyərə mən səni buradan çıxartacam. Deyirəm ki, partiyanı üzrəm, çıxartıb göstərirəm, bax. Yeni Azərbaycan partiya özürəm, dedim ki, partiya şeyini şikayət edəcəyim. Mənə deyir ki, bunu, nə deyim sizə? Çıxartıb deyir, bu bizdə də var. Bu, hansı ki, hökumət məmurudur, mən yandıran partiyanı odur. Deyir, bu hamızda var, necə hamızda var? O nə deməkdir, hamızda var? Mən can qoyuram bu partiya. Təklif olundu ki, biz sizə yeni binadan 100 kvadrat qeyri yaşayış verik, təmirli. Və aylıq 600 manat, 700 manat kirayə pulu verik. Dedim, mən sizinlə razıyam. Amma siz mənə təminat verin ki, siz onu mənə 3 ildən sonra verəcəksiniz. Siz mənə həminki dəyərində bir başqa girov verin, girov mənə verin. Niyə girov? Mənə əsas var. Patronuş yağımızdadır ki, binanı siz çəkə bilərsiniz, 12 ilə tikilib. Başdan ayağa problemdir. Başdan ayağa problemdir. Və bu soru, bu hərəkətlərdən, siz görür, bu hərəkətlərdən, hansı mən şəxsiyyətli insan buna gedər? Mənə də olanım budur. Qardaşım, bacım, anam, hamısı buradan dolanır. 3 aydır biz qalmışıq. Keçən dəfə çəkilib. Mən də deyirəm ki, hər şey razıyam. Mənə burada ətrafdan 70, deyirlər 100 kvadrat, 70 kvadrat lazım deyil. 75 kvadratlıq, 3 otaqdır, 2 otaqdır, mənzil alın birinci mərtəbədə. Mənə kimi, nətə rəsmi icazım var, Bakışəhər icra hakimiyyəti, rayonlar icra hakimiyyəti, layihələrin, pəncərə qapı eləyin. Mənə bütün texniki şərtlərimi çəkin, işıq, qaz, su. Mənə təmirimini verin mənə. Dedi, problem yoxdur. Bir saatdən sonra maraqlandı, gəldi ki, mənə başım xarabdır, 500 000-dir. Dedim, mən sizdən heç pul da istəyirəm, iləyirsiniz, iləmirsiniz. İndi verib bilər mənə məhkəməyə, bilmirəm nə, ümid nə. Nəyiniz eləyirlər, mən bilmirəm. Polis rəis mavini gəlib, polis rəis mavini yandı, mənə deyir ki, mən səni bəli eləyəcəyim. Mən dedim, nə deyim, mən şoktayam. Özümü alında onda olsun, iki gün bundan qabaq, bir litr benzin döktüm, bir köpək oğlu məmur qalmadı, hamısı qaçdı. Bəxtim getirdim, sonra qurban uşaqlar əlimdən saxladı ki, sənin balalan var, anan var, kim sən baxacaq. Ona gedirəm. Oturmuşam burada neçə gündür şokda. Bax, bir aşkidir. Bir çox çək, sigaret çəkirəm. İmkanlı olsa bir maltı sigaret çəkmirəm, su içirəm. And olsun, sumu kəsiblər ki, bax. Bu neçə siz məhrum eləyirsiniz cəmaatı bir sözünü deməyə? Sözünü deməyə qudurğanlıq eləyirsiniz. Fikir verdiniz, sus. Mən nə deyim sizlə? Nə deyim sizlə? Maşallah, özünüz Allah şahidisiniz. Bilə-bilə ki, kütləvi informasiya vasitəsi çəkir qudurğanlığı dərəcəsində. Düz demiş ki, priliçiya, çəkinim qırağa, svitfason eləyin, onu naql eləyirlər, onu nə deyəsiniz siz? İndi siz görürsünüz bunu. Həndə səsəvürlüyün, indi də deyirlər ki, bilmirəm, heç televizinim yox, internet, oturmuşam burada, yoldan keçən cəmal uşaqlar deyir ki, 26-da referendum, necəsə bu vətəndaşın mülkü hökumət müdafiə eləməyəcək, mən vabşı şoktayam indi. Ona görə bu Hüseyin mənə belə deyir də, olub ilə onu arxeyindir ki, 26-da referendumdan sonra vabşı ümumiyyətlə vətəndaşın hüquqları, mülkləri, İndi hüquq bilmirəm, mülk söhbəti gedir. Gən də deyirəm, yalan danışaram, bilmirəm, xəbərim yoxdur, ona görə ki, oxumamışam. İndi cəmaat da, sıravi də var, sadə adam danışırlar ki, belə olacaq, neçə belə olacaq, belə olacaq. Deyirəm, indi ona görə bunlar belə deyir də, sən bağışlayacaq, buradan çıxartacaq. Nə deyim sizə? Onlar olub ilə provokasiya axtarırlar ki, mən davayı yerim tutub bassınlar, bunlar söksünlər. Gən də deyirəm, indi bugünkü gündə müdafiə mülküm olunmursa, konstitusiyada birinci o yazılıb, 26-da nə olacaq? Nə deyim sizə, mən gələ deyirəm, gələ... Ola bilərmi ki, o adamın sizə belə deməyi, yəni,
O hesablarıqdır, həmən bilir. Olu bilər, gəndə deyirəm, hökumət məmurudur. Təbii ki, neçə illərdir bu vəzifədədir, savadsız deyil. Təbii ki, danışıq, etika danışığından söhbət olu bilməz. Səviyyə deyən şey, tərbiyyə görməyən şey sıfırdır. Amma savad olu bilər, daha, olu bilər nəyəsə əsaslandırır bunu. Deyir ki, bana əsaslandırır. Özdə bir var ki, hələ belə deyilsin, məni tolka bir-bir tək-tək-tək-tək-də. Ancaq bir var ki, həmən ki, o MTK-nın iki vilayətlə, Talıbı vilayətlə, İsmailov Kamili və Hüquqşünas Bəhlulu yanında, bu vahidi yanında, olayın yanında deyirsə, bilirsiniz nətərdir, mən şəxsiyyətim tapdalanmaq istəyirəm, mən yoxdur. Şəxsiyyət deyən şey yoxdur insanda. Mən şəxsiyyətsizəm hocam. Mən bu, olub ilə nəsə arxeyindirlər bunlar, o söz deyirlər ki, gözlə bir sənin 26-sında. O söz 26-sı, mən hindi çatdım mənə ki, bu cəmat 26-sında referendum olacaq. Amma mülkü mən, sırf, yəni deyirəm, hazırsa bir kütləvi informasiya oxuyum, yox, yalan danışıram. Cəmatdan eşitmişəm bunu. Yəni deyirəm, gedib haradansa oxumağa da yoxdur. Yerim yoxdur. 20 neçə gündür mən burada. Bilmirəm, bu olsa mən təsəvvür edirəm ki, nə deyim sizə, mən, rus demiş ki, biz komentari, biz lov. Görəsən də gülməli gəlir, əmədə. Özün iki dəqiqə bana qabaq çəkdindim, onu dağıltmamışım, onu... Dəsən, iki dəqiqə kişi söhbəti getdilərdi, yadımda da iki dəqiqə. Belə uğraşdıq olar, 20 dəqiqə bundan qabaq. Biz çəkiliş apardığımız zamandan sonra nə baş verdi burada? Baş verdi, siz getdiniz, o hüquqşünazı çıxdı, bilməm, sizi qarşısız dediniz ki, dava demokratik yanaşaq. Mən sizə nə dedim, dedim, qurbandır. Siz getdiniz. Biz görüş təyin edəmişsiniz. Bəli, saat 11-i yarısı birinci gün. Mən sizə dedim ki, mən sənətlər gedim, yax ki, gecə xarş edirəm, evdən sənətlər getirərlər, gəndə mən... Siz gedməyinə tap, özünüz qaçdınız da burdan. Girdim, gördüm şişə səsləri, siz bir yax tuvaletə çəkin, kafirlər dağıldı. Çıxdım, görürüm, tezdən su kesmişlər siz gələndə, su gələndə, hələ gələndə başıma üstünü tökür, heç nə, xırda şeydir, amma niyə görə bu olmalıdır? Bax, niyə görə bu olmalıdır? Xırda şeydir. Niyə? Niyə görə bax, ayağımla, niyə? Yaxşı, bunu özüm-özümə qəsdən eləmişəm, onu mən qəsdən eləməmişəm axı. Yarım saat söhbətdir. Burada da başıma töküldü, bilmirəm nə töküldü. Qaçdım içəri, oradan da töküldü. Baba, bir yax siz çəkmişsiniz, bax, elementar qalim, bir qaldırma. Bir yax, dedim mən sizə su basını deyirlər, bax, fikir verirsiniz, eyni şey gəldi. Haradan da bir yax su yox idi, bir su gəldi. Təsəvvürüm, mən çox, çox belə astrolojim olsun, sonra söküləsəm, əzəm, gəlçin, qalim uzaqdan çəkməsi deyir. Düz qabağımızda, tabi, 20 dəqiqə siz bunu çəkmişsiniz, gördünüz, keçdiniz deyin, bax, bir fikir verirsiniz. Məndə su yox, mən deyərs ki, cəmin edildi, yoxdur məndə su. Məndə 6 gündür su yoxdur. Bir də bunlar da nətər mənə qardaşım, bax. Yaxşı, gən də deyirəm, bunu özüm eləsəm də, yaxşı. Bunu özüm eləsəm. Dəliz adam, mən şəkər şey olunmur da, bitişmiş. Yaxşı, bunu mən eləm, bax, bunu mən eləməmişəm, bax. Polisə zəng eləm, vecinə dedi, elə. Polis nə deyir, zəng eləsə? Dedi ki, canım mənə bilir, yer şikayət. Dedim, mən gedməliyəm, mən 100 kez şikayətmişim, ölürəm. Deyir ki, get 102-də şikayət ərzində. 4 dəfə eləmişəm, özüm gedib yazmışam. Hələ belə möcüzələtməz, 100 kilomə gəlir, mənə öldürürlər. Bir özün gəlinətlər mən gəlir, mən gülməli gəlirib. Məndə istəyirsiniz ki, şeydir, o... Yəni, deyirsiniz ki, mən təhlükədəyəm. Ölürəm, hə. Anı deyir ki, gəl yaz. Nətər mən... Bilmirəm də, gəl, o insan sözləri mən tapa bilmirəm.